Bizim Xarici İşlər Nazirinə fikir versəniz, bir çoxunun həyat yoldaşı, anası erməni ilə, yahudi ilə, rusla qarışığı var. Mən ola bilsin ki, başqa yerdə işləyə bilər, amma güc nazirliklərində, yəni kəşfiyyat daşıyıcı xarakterli olan işlərdə bir adamla işləməsini mən qəti əleyhimi bildirirəm və bu barədə mən dəfələrlə yazmışam da və dəfələrlə də bu işə görə mən döyülmüşəm də. Mən deməli bir məlumat yazıb göndərmişdim Azərbaycana. Bir məlumat. Çox sırf məlumat. Yəni şifri ilə məlumat göndərmişdim. Üstündən ötdü bunun bir 2-3 gün, yəni bir həftə deyək. Və erməni səfiri gəldi mənə dedi ki, filan məktubu göndərmişsiniz siz. Deməli, mən hiss elədim ki, artıq Ermənistana işləyən bizdə ya anası, ya həyat yoldaşı, erməni olan var. İşdir bunlara tərəf. İndi siz fikir verin, bizim götürək, adi bir şey deyim, bizim parlamenti götürək. Ermənilərlə, ruslarla, yahudilərlə, qohumluğu olanlar kök salıblar. Və bunlara da toxunan da yoxdur. Çünki bunlar daha keçici səs topluyurlar. Siz təsəvvür edin ki, bizim bu ilə Xarici İşlər Nazirliyimizdə ziyalı deyilən adam yoxdur. Siz bayaq mənə sual verdiniz ki, nəyə görə alverlə məşğuldur, nə eləyir, nə tər eləyir, nəyə görə bunu eləyir, bu biabırçılıqdır. Bəxtiyar Vahabzadənin oğlu İsfəndiyar Vahabzadə keçmiş səfir bildirib ki, hakimiyyətdə həyat yoldaşı, anası erməni olanlar at oynadır. Xüsusən də güc strukturlarında olduğunu bildirib. Sizin bu məsələyə münasibətiniz necədir? Bu məsələ münasibət dedikdə indi fikir səsləndirib, amma belə deyək də, mən bu tipli, yəni bu şəkildə səsləndirilən fikirlərə müsbət yanaşmam, açığını deyim. Söhbət ondan getmir ki, o həqiqətdir, ya yalandır. İlk növbədə ondan başlayaq ki, əgər kimsə bir fikir irəli sürürsə, hansısa bir nazirin, yaxud da vəzifə tutan bir məmurun, şəxsin, həyat yoldaşının, anasını erməni hesab edirsə, xahiş olunur ki, onun adını çəksin. İlk növbədə. Adını çəkə bilmirsə, bu haqda danışmanın adı, mənası nədir? Bu bir. İkincisi, kiminsə anası erməni, yaxud gürcü, yaxud rus ola bilər. Onu mən qarışıram, bir söz deyə bilmərəm yəni. Yeri gəlmişdə onu da deyim ki, Azərbaycanda bildiyimizə qədər 10 mindən çox erməni yaşayır. Ən azı 10 min erməni əsilli Azərbaycan vətəndaşı yaşayır və yeri gəlmiş ki, Qarabağda olan ermənilər də bizim vətəndaşlarımızdır. Və belə bir fikirlər səsləndirməyə məncə o qədər də doğru deyil. Mən hesab edirəm ki, doğru olan odur ki, heç kəsin anasına, bacısına, qardaşına, hansısa qoluna baxmadan onun əməlinə, onun işinə baxmaq lazımdır. Əməl də işdə ondan ibarətdir ki, Azərbaycanda bugünkü fəaliyyət göstərən hökumət və hökumət nümayəndələri bugünkü dünyaya və bugünkü dünyaya adekvat deyil, müasir deyil və Azərbaycanı irəli aparacaq bir hökumətdir. Bax, bu haqda da danışmaq lazımdır. Gəncəyə yeni icra başçı təyin olundu. Sizcə Elmar Vəliyevin yenidən vəzifəyə qaytarılmasına səbəb nə oldu? Yəni, onun belə deyək, sağlamlıq vəziyyəti, yoxsa həqiqətən də dəyişikliyə ehtiyac olduğunu anladılar? Yox, aydın idi ki, Elmar Vəliyev artıq vəzifədə qala bilməzdi. Çünki o vəzifəsində qalsaydı, Gəncə bir daha böyük bir problemli bir yerə çevriləcəkdi. Çünki insanlar, gəncəllər bunu bir belə deyək də, bunu bir tükürcək kimi qəbul edəcəklər ki, üzərinə hakimiyyət tərəfindən elə ki, bir tükürcək kimi qəbul edəcəklər. Çox üzr üstünə bir az kobud səsləndi, amma həqiqət bundan ibarətdir ki, o artıq o vəzifədə qala bilməzdir və gəncəllər bunu müsbət qarşılamayacaqlar və böyük problemlər açılardı gəncəyə. Ona görə hakimiyyət bunu yəni çox gözəl anlayırdı. Sadəcə gözləyirdilər ki, bir Elman Vəliyev biraz özünə gəlsin, müəyyən mənada ayaq üstə qalsın. Bir də bir time-out götürmüşlər. Time-out-un da əsas məqsədi və əsas məsələ də odur ki, time-out-u məhz ona görə götürdülər ki, onu həmən o ona güllə atan bir şəxsin istədiyini həmən həyata keçirmiş olmasınlar. Yəni, çünki əgər bunu edəcəkdilərsə, bu bir president yarada bilərdi ölkədəki. Hə, kimsə getdi, kimsə vurdu və ondan sonra həmən qərar verildi o adamı dəyişdirmək. Ondan sonra başqaları da gedib, kimsə vurub, kimsə
yəni həmin adamı dəyişmək eşqinə, istəyinə düşə bilər. Hər halda düşünürəm ki, hakimiyyətin əsas motivi bundan ibarət idi, həmin onu vəzifədən götürməməklərini. Bir timeout götürdülər, onu vəzifədən kənarlaşdırdılar. Amma burada onu da qeyd etmək lazımdır ki, ondan sonra gələn adam bir şəxs olaraq, insan olaraq ola bilsin ki, Kərman Vəliyevdən daha mülayim, daha fərqli olsun, daha yaxşı olsun, bir necə bir insanı bir davranışlarında, hərəkətlərində. Amma ümumən Gəncə üçün mən hesab edirəm ki, bunun ciddi bir təsiri olacaq. Yəni Gəncə şəhər olaraq, oradakı o əhali üçün bunun böyük bir dəyişikliyə səbəb olmayacaq. Yəni, Gəncə necə etsə elə bir qalacaq, rüşvət, korrupsiya necə etsə elə həmin səviyyədə qalacaq aşağı yuxarı. Yəni, necə inkişaf edirdisə və o inkişaf etmirdisə, yəni səviyyə o səviyyə qalacaq, yeni bir şey olmayacaq. Çünki əslində Gəncə kimi böyük bir şəhərin icra başçısını, yəni merini, belə deyək, merini xalq seçməlidir. Xalq özü seçməlidir seçkilərdə, yəni Gəncə əhalisi seçməlidir. Prezident təyin etməlidir, kimliyindən asılı olmayan prezident. Teşekkür ederim.